bir kara ejdaha. İna ha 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 ha. Bir kol temadır aha. İna ha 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 ha. Ali Production təqdim edir. Süyaləy var müğənnidi, gecə yatanda görür yuxu, gündə bir müğənni çıxır deyən yoxdur, bu nədir axı? 30 manata aranjiman müğənnidir, indi çox, hamı populyar olub daha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Ali Production təqdim edir. Gündə bir müğənni çıxır, əjdaha kərkadan dəbir. Bir gün salfetka geyir, bir gün qəzet, bir gün dəmir. Xalqın əməkdar artisti heyvanlara da konsert verir. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Vermişəm qaynanam, öləndə bastıracam dərin. Elə bil mikrofon udub, səsinə gürdü bəxtəvərin. Xəbərin var qaynanama, vermişəm sıçan zəhərin. Baş daşın almışam bağa. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Ki qaynanan ölsa pılı sənə qalacaq. Qaynan azad boş şeydi, adama qalsa nənə qalacaq. Oba nənəm can üstədi, ölsa pılı mənə qalacaq. Ümidi qalmayıb sabaha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Ali Production təqdim edir. Özümdə bilmirəm mən bu ağılla gedəcəm hara. Yasta hamı dinəhliydi, təkcə mən idim avara. Həmin yasta mollanın istəkanına atmışam qara. Nəyi var batdım günaha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. Səda şəkə dərya qazanıb örmətin hər kəsin. Bir müddətdə bu mahnının quracaqlar məhkəməsin. Hər kimin xoşu gəlmirsə mahnımızı dinləməsin. Ehtiyac yoxdur izaha. Gəlibdir qara əjdaha, bir kol temadır aha. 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 Ali Production təqdim edir.